Salam əziz izləyicilər. Bugün sizinlə yeni bir eksimer lazer əməliyyatı nəticəmizi bölüşəcəyik. Patientim Şəbnəm xanım uzun illərdir miyopik astigmatizmdan əziyyət çəkirdi. Mənfi 3 astigmat nömrələri var idi. Hal-hazırda eksimer lazer əməliyyatı elədik. Dünən icra elədik əməliyyatı və bugün artıq eynək nömrələrimiz sıfırdır və görməmiz 100%-dir. Bununla bağlı Şəbnəm xanımdan öz fikirlərini bizə bildirməsini istəyəcəyik. Mən Şəbnəm, 34 yaşım var. Uzun illərdir ki, həm yaxın görmə, həm uzaq görmədən çox əziyyət çəkirdim. Eynəksiz bir dəqiqə belə dayana bilmirdim. Amma indi Günel xanımın sayəsində 100% görmə qabiliyyətim yenidən özümə qayıtdı. Və bunun üçün Günel xanıma sonsuz təşəkkürlər edirəm. Və hamıya məsləhət görürəm ki, Günel xanımın yanına gəlsin. Başqasını seçməyə ehtiyac yoxdur.